Gəncədə fərdi yaşayış evində yanğın olub. Hadisə şəhərin Çarıxçılar küçəsi 42 ünvanında qeydə alınıb. Evin yarım zirzəmisində anidən divan alışıb. İlkin məlumata görə, həmin vaxt ev sakini 79 yaşlı Fazil Kazımov divanda yatırmış. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Dərhal müdaxilə edilib və yanğının yaxınlıqdakı evlərə keçməsinin qarşısı alınıb. Başından və əllərindən yanıq xəsarətlər alan kişi Abbas Səhəd adına xəstəxananın təcili tibbi yardım şöbəsinə çatdırılıb. Onun vəziyyətinin ağır olduğu bildirilir. Xəstə gələrkən çox ağır vəziyyətdə, huşsuz vəziyyətdə idi. Baş nahiyəsinin hər iki əlin 3-cü dərəcəli yanığı ilə qəbul olundu. Xəstəyə ilk tibbi yardım göstərildi. Xəstənin vəziyyəti ağır olduğu üçün reanimasiya şöbəsinə yerləşdirilibdi. Hadisənin ehtiyatsızlıqdan baş verdiyi ehtimal olunur. Faktla bağlı araşdırma aparılır. Elvin Qudratov, Nazir Quliyev, bu gün informasiya proqramı üçün.